Xəbərlə keçməzdən öncə kanala abunə olub bildirişləri açın ki, ən son xəbərlərdən anında xəbərdar olasınız. Xankəndi yolunun üzərində növbəti dəfə Azərbaycan bayraqlarının asılmasına başlanılıb. Reportun aksiyanı işıqlandıran əməkdaşının verdiyi xabərə görə, hazırda Rusiya sülh məramallarının müvəqqəti nəzarətində olan Şuşa-Xankəndi yolunda QHT nümayəndələri, ekofeyallar və könüllülərin iştiraki ilə keçirilən etiraz aksiyası davam edir. Bayraqlar kran vasitəsilə aksiya iştirakçılarının alqışları ilə asılır. Aksiyada Azərbaycan oyaqdır, sərvətinə dayaqdır. Yaşasın Azərbaycan, ekoloji terrora son. Şiuarları səsləndirilir. Onlar Rusiya sülh məramlı qüvvələrinin komandanı general-mayor Andrey Volkovun əraziyə gəlməsini tələb edirlər. Qeyd edək ki, Şuşa ərazisində Rusiya sülhməramlarının nəzarətində olan yolun bir hissəsində etiraz aksiyası Azərbaycanlı aktivistlər və ekoloji üzrə qeyri-hökumət təşkilatlarının üzvləri tərəfindən Qarabağ iqtisadi rayonunda ekoloji terrora son qoyulması tələbi ilə keçirilir. Xatırladaq ki, 2022-ci il dekabrın 3-ü və 7-sində Rusiya sülhməramlı kontingentinin komandanlığı ilə aparılmış müzakirələrin nəticəsi olaraq İqtisadiyyat Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi İqtisadiyyat Nazirliyi yanında Əmlak məsələləri Dövlət xidməti və Azerqold qapalı səhmdar cəmiyyətinin mütəxəssislərindən ibarət heyət Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində faydalı qazıntı yataqlarının qanunsuz istismarı, bundan irəli gələn ekoloji və digər fəsaddlarla bağlı ilkin monitorinq aparmalı idi. Lakin sülh məramlıların hərəksizliyi ucdatından monitorinq baş tutmayib.